Salam dostlar, İtalyan dili ikinci dərsimizə başlayırıq. Mən İbrahim Cəfərov. Deməli, İtalyan dili dünyanın maraqlı dillərindən biridir. Və nəzərə alsaq ki, Azərbaycanlı xeyli tələbə də orada oxuyur. Məncə, bu dilin öyrənməsi çox faydalı olar. Dili siz öyrənsəz, İtalyada daha yaxşı iş tapa bilərsiniz. Yəni, iş tapmaq imkanları daha genişlənə bilər və s. Həm də ki, əlavə bir xarici dilin bilməyin heç bir ziyanı yoxdur. Keçək dərsimizə. Deməli, ikinci dərsdə də sözlərin tələffüzünü qeyd etmişəm, lakin qeyd etdiyim kimi üçüncü dərsdən artıq sözlərin tələffüzü qeyd olunmayacaq, çünki oxu qaydalarına ayrıca aid video hazırlayacağım. Onlar da çox sadədir, çox çətinləşdirməyin hər bir işi, yəni hər bir şeyə asan yanaşın və inşallah uğur əldə edəcəksiniz. Sözlərə başlayaq. Abbastanza kifayət qədər, ancora hələ, anno il, Avanti, içəri keçin. Avere, malik olmaq. Nəysə məndə var, məsələn, ifadəsində işte ingilisində həv kimi. Bene, yaxşı. Benissimo, əla. Buonasera, axşamınız xeyir. Come, necə? Come stai, necəsən? Come sta, necəsiniz? Dove, harada? E, və, bəs? İsə kimdə tərcümə oluna bilər. Fame, acılıq. Ruso, Rus. Filia, qız. Spanyola, Spanyolo, İspan. Stare, hardasa olmaq və yaxud özünü hiss etmək feildir. Svedeze, İsveç. Yəni İsveçli. Finalmente, nəhayət ki, axır ki. Francese, Fransız. Ca, artıq. Giapponese, Japon. A 83 anni. Onun 83 yaşı var. İtalyan dilində əvəzliklər çox vaxt buraxılır, işlədilmir. Yəni biz şəxs sonluğundan bilirik ki, hansı cinsə, hansı şəxsə aiddir. Inglese, İngiliz. Italiano, İtalyan. Male, pis. Non ancora, hələ yox. Növbəti slayda keçək. Non c'è male, pis deyil. Yəni, c'dan sonra e, ç səsi verir. Oggi, bugün, c'dan sonra i, ç səsi verir. E permesso, icazə verin, olar. Məsələn, avtobusdan çıxanda işlədə bilərik və s. Permesso, icazə verin. Sete, susuzluq. Settimana, həftə, sordo, çar, sottovoce, sakit, svizzero, İsveçrəli, tedesco, alman, vecchio, köhnə. Sözləri təkrar baxırsınız, götürüb dəftərə yaza da bilərsiniz, yadda qalması üçün və çoxlu səs yazısını dinləyin, avtomatik sözlər yadınızda qalacaq. Deməli, stare feilinin dəyişməsini keçək şəxslərə görə xatırladım ki, üçüncü dərsdə artıq biz indiki zamanı keçəcəyik. Stare hardasa olmaq, özünü hiss etmək. Io sto, tu stai, lui, lei, le, üçü də eyni işlənilir. Sta, noi stiamo, voi state, loro stanno. Növbəti slaytda saylardır. Birdən ona kimi, deməli, cero, sıfır, z, c səsi verir, uno, due, tre, quattro, cinque, sei, sette, otto, nove, dieci. Növbəti slaydımızda avere, malik olmaq var feilidir. Bu, İtalyan dilində ən çox işlənən deməli feildir. Bu tək malik olmaq mənasında yox, həm də digər sözlərlə işlədilib, ayrıca mənalar ifadə edə bilər. Həm də keçmiş zamanın düzəldilməsi zamanı istifadə olunur. Io, o, h, oxumur. Tu, ai, lui, lei, lei, a, noi, abbiamo, voi, avete, loro
anno. Yuxarıda isə ifadələr işlənilib, avere fame. Yəni bu söz yemək istəmək, acmaq deməkdir. Burada avere feili şəxslərə görə dəyişir. Məsələn, io o fame. Mən yemək istəyirəm. Avere sete, içmək istəmək, susuzlamaq. Io o sete, mən susuzlamışam, su içmək istəyirəm. Avere nove anni, 9 yaş olmaq. Io nove anni, mənim 9 yaşım var. Io o nove anni. Bu slaytda danışıq sözləridir. Biz bunları da yavaş-yavaş keçdikcə öyrənəcəyik. Bir də bir şey deyim, bu sizi qorxuzmasın, birbaşa əlifbadan yəni, keçmədən belə keçdik sözlər öyrənmək. Bu metodumun bir tərkib hissəsidir, birbaşa danışmaq, yəni ilk gündən insanda motivasiya yaranmalıdır. Yəni siz də özünüz də görəcəksiniz ki, artıq həmin dildə danışırsınız. Come stai? Necəsən? Come sta? Necəsiniz? Come sta Pia? Pia'nın işləri necədir? Bene, yaxşı. Molto bene, çox yaxşı. Sto və yaxud da sta benissimo, əla. Abbastanza bene, olduqca yaxşı. Male, pis. Non c'è male, pis deyil. Grazie, e tu? Sağ ol, bəs sən. Grazie, e lei? Sağ ol, bəs siz. İtalyan dilin sifətlərinin iki növü var. Deməli, birinci qrup sifətlər kişi qadın cinsi olmaqla bunlar ayrılıqda bölünür. Yəni biz bilirik oyla qutaran kişi cinsidir, ayla qutaran qadın cinsidir və müvafiq bunların cəmdə şəkilçiləri olur. Oyla qutaran i qəbul edir, ayla qutaran e. Bəzi sifətlər var ki, bunlar da kişi qadın cinsi ola bilər. Deməli, e ilə qutarsın, hər ikisi cəmdə i qəbul edir. Marco è italiano. Mark italiandır. Maria è italiana. Maria italiandır. Marco e Maria sono italiani. Mark və Maria italiandırlar. Burada fikir verilirsə cəm, yəni hər kişi cinsi olarsa, deməli kişi cinsi cəmdə əsas götürülür. Yəni italiani şəkli olur. Gördüyümüz kimi kişi cinsində əsas götürülür. Deməli aşağıdakı misallara baxaq ikinci. Mark è francese. Mark fransızdır. Mark e Pierre sono francesi. Mark və Pierre fransızdılar. Stefanie e Amelie sono francese. Stefanie və Amelie fransızdılar. Finalmente a casa. Finalmente a casa. Dov'è Stefano? Stefano, Stefano. Sono qui, mamma. Ciao, Alessandra. Ciao Stefano, come stai? Bene, grazie. E tu? Non c'è male, grazie. Buongiorno. Questa è Carlotta, la nonna di Valentina e Stefano. E questa è Alessandra, la figlia di Ingrid. Come? Finalmente a casa. Finalmente a casa. Dov'è Stefano? Stefano, Stefano. Sono qui, mamma. Ciao, Alessandra. Ciao Stefano, come stai? Bene, grazie. E tu? Non c'è male, grazie. Buongiorno. Questa è Carlotta, la nonna di Valentina e Stefano. E questa è Alessandra, la figlia di Ingrid. Come? Questa è Alessandra, la figlia di Ingrid. È tedesca. Piacere, signora Carlotta. Piacere, Alessandra, e benvenuta. Come sta la mamma? Sta molto bene, grazie. La nonna è vecchia e un po' sorda. Ha già 83 anni. Non ancora 83. Ah sì, è vero. Per 5 settimane ancora 82. E non sono sorda. Questa è Alessandra, la figlia di Ingrid. È tedesca. Piacere, signora Carlotta. Piacere, Alessandra, e benvenuta. Come sta la mamma? Sta molto bene, grazie. La nonna è vecchia e un po' sorda.
ha già 83 anni. Non ancora 83. Ah sì, è vero. Per 5 settimane ancora 82. E non sono sorda.